Ənvər Məmmədxanlı, Buz Heykəl. 41-ci ilin qışı, şaxtalı bir gecə, sanki canlı, cansız ətrafda nə varsa donub buz bağlamışdır. Hava zəhərli ilan kimi çalır, damarlarda qan donur. Belə bir gecədə Ukraynanın uçsuz-bucaqsız qarlı çölləri ilə bir kölgə hərəkət edir. O gənc bir qadındır. Körpəsini bağrına basıb tənginəfəs halda hara isə tələsir. O, faşistlər əlinə keçmiş kəndlərindən baş götürüb qaçır. Namusunu və körpəsini xilas etmək üçün üzünü şərqə tərəf tutub uzaqlaşır. Qarşıda bir çay vardır. Cəbhə xətti o çay boyundan keçir. Oradan topların gürültüsü gəlir. Gəncana tələsir. O özününkülərə qovuşmalıdır. O körpəsini çayın o tayındakı böyük və azad torpağa keçirməlidir. Özü ölsə də, bu şaxtalı gecədə məhv olsa da, sevgisinin bu ilk yadigarını xilas etməlidir. Ana durmadan gedir. O çox gedir. Lakin qarlı səhralar qurtarmaq bilmir. O yorulur. Şaxta qılınc kimi kəsir. Birdən anaya elə gəlir ki, qucağındakı körpə donur. O ətrafına baxınır. Gözləri daldalanmaq üçün bir bucaq, sığınacaq axtarır. Budur. Qarşıda iki qara kölgə var. Onlar qoşa qayın ağacıdır. Ana ağaclara tərəf gedir. Bir an nəfəsini dərmək üçün ağaclara söykənib dayanır. Artıq onda qüvvət qalmamışdır. Şaxta buzlu bir alov dili ilə onun üzünü yalayır. Ananın ürəyi qorxulu bir mahnı oxuyur. Uşaq donacaq. O bu şaxtaya davam gətirə bilməyəcək. Lakin ana dərhal yox, yox deyə bu fikrinə etiraz edir. O düşmən əlindən qaçırtdığı körpəsini şaxtaya təslim etməyəcəkdi. Bütün dünya donsa da, bütün həyat buz bağlasa belə, o ürəyini məşəl edib körpəsini hissedəcəkdir. Ana tələsik əynindən yun jaketini çıxardır. Körpəni bürüyür. Dəqiqələr keçir. Anıya elə gəlir ki, illər gəlib dolanır. İndi şaxta qızmar bir dəmir kimi onu dağlayır. Şaxta onun iliklərinə işləyir. Yenə anıya elə gəlir ki, bu titriyən, bu donan onun körpəsidir. Bu dəfə o, başından nimdaş yaylığını da çıxarıb, yenə körpəsini bürüyür. İndi ananın yarı çılpaq bədəni şaxta qarşısında müdafiəsiz qalmışdır. O hiss edir ki, donacaq. O bu fikirlərlə əynindən yenə də nə isə qoparır, yenə körpəsini bürüyür. Fərqi yoxdur. O donacaq, lakin körpə salamat qalmalıdır. Ana balasını xilas etməlidir. İndi o son qüvvəsi ilə və eyni zamanda sonsuz bir ana şəfqəti ilə körpəsini sinəsinə sıxır və pıçıldayır. Artıq səni bürüməyə bir şeyim qalmadı, bala. İndi gümanım bir ürəyimədir. Son nəfəsimə kimi onun da istisi sənindir. Ana susur. Onun qulaqları dibində sanki mis simlər cingildiyir. Simlər gərilir. Simlər qırılır. Ananın göz qapaqları kilidləşir. Nəfəsi bir şüşə kimi qırılıb ayaqları altına tökülür. O hərəkətsiz bir halda qayın ağacına bitib qalır. İndi onun yarı çılpaq vücuduna amansız qış gecəsi başqa bir örtü geyindirir. Şaxtanın buz barmaqları ona ulduzlu naxışlardan zərif bir libas toxuyur. Ovxarlanmış qılınc tiyəsi kimi şəffaf və iti bir səhər açılmaqdadır. Qoşa qayın ağacları qarşısında üç nəfər ağ xalatlı adam dayanıb. Onlar üç nəfər kəşfiyyatçı, qızıl əsgərdir. Başlarını açıb, hərəkətsiz bir halda dayanmış və susmuşlar. Onlar bütün həyatları boyu unuda bilməyəcəkləri bir mənzərə qarşısında dayanmışlar. Bu donmuş bir qadının buzdan tökülmüş heykəlidir. Onlar müqəddəs bir məbəd astanasında dayanmış kimi bir müddət yerlərindən qımıldana bilmirlər. Nəhayət onlardan biri ağır addımlarla qayın ağaclarına, qadının buz heykəlinə doğru gedir. Hansı bir ümid və sövq təbii hiss iləsə, ananın qolları arasında sinəsinə sıxılmış, üstü buz bağlamış bağlamanı yoxlayır. O həyəcandan titriyən barmaqları ilə qarı çırpır. Sındırdığı buz təbəqəsi altında nə isə görür, açır. Birdən lap içəridən
bir cüt uşaq gözü kəşfiyyatçı qızıl əsgər gözlərinə dikilir. Gənc döyüşçü diksinib, qeyri-ixtiyarı bir addım geri çəkilir və həyəcandan qırılan bir səslə "Körpə donmayıb, körpə sağdır" deyə qışqırır. Səhər işığında körpənin gözləri qamaşır və o gülümsüyür. O zaman gözləri odlar alovlar görmüş üç qocaman döyüşçü sevincdən göz yaşlarını saxlaya bilmirlər. Onlar başlarını qaldırıb yenə ananın möhtəşəm heykəlinə baxırlar. Onların dodaqları bir dua kimi intiqam andını pıçıldayır. Artıq vaxt, onlar geri dönürlər. Onlar qolları üstündəki bu körpəni ağır kəşfiyyatlarının şah əsəri kimi aparırlar. Ana fədakarlığının misilsiz ehtişamını təcəssüm etdirən buz heykəli isə artıq onların qəlbində buzdan deyil, intiqama, qisasa çağıran tuncdan tökülmüş əbədi bir abidədir.